Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugün hazırladığım belə bir gözəl tortu sizlərlə də bölüşmək istədim. İnşallah bu videomdan da yararlanarsınız. Tortumuz 12 yaşlı bala üçündür. Keçək tortun hazırlanma qaydasına xanımlar. Tortu axşamdan yığmışam. Tort özünü səhərə qədər tutub. Tortu 20 diametrli formada hazırlamışam. Tortun hündürlüyü 13 santimetrdir. Tortu hətta qanaşlamışam da. Tortun tərkibi plan verdir. Tort özünü səhərə qədər soyuducuda tutub, həmişə də vurğulayıram ki, axşamdan yığılan tortların üzərində işləmək daha rahat olur. Bunu hər bir yeni başlayan xanımlara tövsiyə edirəm. Qanaşın da hazırlanma qaydası var, xanımlar. İnşallah səhifənin altından da qanaşın hazırlanma qaydasının sılkasını bölüşərəm. Qaymaqlı kremindən istifadə edirəm. Bu qayda ilə tortun üzərini örtürəm. Kimə belə rahat deyilsə, şirniyyat torbasına da krem doldurub, onunla tortun üzərini örtüb, sonra isə hamarlaya bilər. Üzərindəki artıq kremi spatula ilə yığıram. Qara kraskanı xanımlar, gördüyünüz kimi Rasiya istehsalıdır. Bu kraskadan istifadə edirəm. Kremə biraz qara rəng vururam. Sonra isə gördüyünüz kimi şirniyyat torbasına doldurub dairəvi tortun kənarlarına kraskadan gedirəm. Daha doğrusu kremdən gedirəm. Tortumuz iki rəng olacaq onun üçün də. Sonra isə şpatellə hamarlayıram. Artıq kremi yığıram. İkinci dəfədə bax, belə bir mükəmməl kənarları alındı. Kənarlarından artıq çıxan kremi təmizləyirəm. Sonra isə dekoruna keçirik. Dekor da xanımlar gördüyünüz kimi şəkərli kağızdandır. Bu qayda ilə kəsirəm. Kənarlarını artıq kağızlarını çıxardıram. Üzərinə plonkasını yenə də örtürəm ki, qurumasın. Eyni qayda ilə maşında kəsib çıxartdım. Şəkər xəmirini mən bunu dəfələrlə etmişəm. Bir xanım yazmışdı ki, yenidən edin. İnşallah ki, o xanım da videoya baxar. Üzərini şəkər xəmirinin su ilə nəmləşdirirəm və şəkilləri qoyub kəsirəm kənarlarını. Artıq hazırdır. Dekorumuz artıq hazırdır. Kənarlarını əlimlə düzəldirəm. Biraz qoyuruq qurumağa. Dekorları axşamdan da hazırlaya bilərsiniz. Bir neçə gün əvvəlcədən də hazırlaya bilərsiniz. Heç bir problem yoxdur. Daha gözəl olar. Maşınımız da hazır. Onu da qoyuruq qurumağa. Eyni bərabərdə dollarlarda kəsdim, yapışdırdım. Bax, bunu tortun üzərinə maşını qoydum. Sonra isə keçirəm qızıllama prosesinə. Bax, qızılı kandürinlə həmin bu qara dalğavari kremin kənarlarına vururam. Qızılı rəngdən. Biraz da qara hissəsinə qızılı kandürinlə çilləyirəm ki, biraz da gözəl görsənsin. İndi isə ön hissəsinə şəkili yapışdırdım və şokoladlı şarlardan istifadə edirəm. Mən də keçən dəfəki tortdan da bir-iki şokoladlı şarlar qalmışdı. Onu da yararlandırdım. Onsuz da üzərinə qızılı kandürin çəkəcəm. Dolları da yerləşdirirəm tortun üzərinə xanımlar. Dollarları yerləşdirməmişdən qabaq əvvəlcədən dolların üzərinə qızılı kandürin çillənməsin deyənə şarların üzərini qızılı kandürinlə rəngləyirəm. Sonra isə
dollarları qoyuram tortun üzərinə. Belə bir mükəmməl, gözəl, səliqəli bir tort alındı. İnşallah siz də bu tortumdan da yararlanarsınız. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Xanımlar, dəstəyinizi əsirgəməyin. Mən də görüm ki, siz mənə dəstək olursunuz. Mən də gözəl-gözəl videolar çəkim, sizlərlə paylaşım. Allah'a əmanət olun. Yeni videolarda görüşənə qədər hələlik.